Hətta sabah bir qadın ev əşyalarını yığışdırır. Məsələn, zəmanət yemək yeyib, çay içib yığışdırır, yığır yerinə. Adi istə də gündə qadınlar görür. Dir kim ev əşyalarını yerbəyər eləyirsə, qadın Allah ona rəhmət nəzəri ilə baxar və Allah rəhmət nəzəri ilə baxdığına əzab verməz, cəza verməz. Qadın Hər dəfə bu niyyətlə bu işi görsə, görünən nuranı fəzalarə evdə. Deyirəməs ki, bəs tökdüz, tökdürdüz. Yo, onun üçün özü üçün bir nemət hesab eləyər onu. Adi qaydada gündə gördüyü işi, bax bunları bilərək nəzərə alıb o qabı yusun, qoysun, bir-bir stəkanları, qabları yerinə düzməyə bu qədər rəhmət fəadəsi verir Allah. Demək ki, adi işdir. Mən bunu neçə dəfə demişəm ki, 2 dəfə dünyanın hər yerində olan azərbaycanlılar azərbaycanlı olduğunu xatırlayır. Novruzda bir də Aşurada. Hələ mən bunun mənəvi dini tərəfin qoysam qırağa, azərbaycançılığının da bir e, şəxsiyyət vəsiqəsinə çevrilib, bir milli kimliyin vasıtəsinə çevrilib bu iki ayın Aşura da və e, Novruzda biz öz kimliyimizə qayıdırıq. Bu iki ünsur bizi bir millət olaraq var edib, qoruyub, saxlayır və çox da böyük bir mədəniyyət göstəricisidir. Yaradılış belədir, yaranar, böyüyər, sonra ölər. Dekabrın 31-ində qeyd olunan bayramın təbiətlə həm ahəngi yoxdur. Hansı səbəbdən yeni il gəlsin o vaxt da düşün ki, indi o təqvim ilidir. Onda da təbrik etmək olar insanları. Təqvim ildə, amma bu bayramın gözəlliyi budur ki, daha ülvi dəyərlərlə bağlıdır, bir məntiqə əsaslanır, ədalət dəyərlərini tərənnüm edir, gözəl bir bayramdır.